Salam dostlar. Bu gün Təhsil Nazirliyinin keçirdiyi olimpiada imtahanından 11-ci sinfə dair sualların izahına baxacağıq. Sizdən öncə mən suallara bir göz gəzdirdim, baxdım. Belə bir söz var idi, baxmaz olaydım. Həqiqətən də, yəni baxmaz olaydım. Niyə görə inşallah indi sualları irəliyən suallarda görəcəksiniz niyə görə olduğunu. E, yəni Dövlət İmtahan Mərkəzinin keçirdiyi sınaq imtahanı, təşkil etdiyi sınaqlar onlar hara Bir də, yəni bu günkü olimpiada sualları hara. Belə deyim nə dərsliyə çoxsu, nə proqrama nə də dərsliyə əsaslanmayan suallardır. Çox uzatmayaq, keçə izaha özünüz elə izahda görəcəksiniz. Yəni Təhsil Nazirliyi yenə öz şirinliyini eləyib. Başladıq birinci sualda. Yeni arfoqrafiya lüğətində yazılışında dəyişiklik olmuş bəzi sözlərdən yanlış olanları seçin. Əslində Dövlət İmtahan Mərkəzi 2021-ci ildə arfoqrafiya arfepiya lüğəti, demək, tərtib edibdi abiturientlər üçün, ə, yəni şagirdlər üçün təbii ki. Bu arfoqrafiya arfepiya lüğətində, yəni bu sözdə rəks olunmur. Təhsil Nazirliyi düzdür lüğət yenə tə, yəni, tərtib edib də bu heç. Bunu qoyduq kənara. Amma o lüğət hələ ki təsdiqlənməyib. Nə ə, demək dərsliklərdə, nə də ki Dövlət İmtahan Mərkəzinin arfoqrafiya, arfepiya, yəni 2021-ci də nəşr etdiyi arfoqrafiya, arfepiya lüğətində bu sözlərin bəziləri yoxdur. Ona görə də yəni bunları salmaları həqiqətən də e, yəni doğru bir şey deyil də. Elə belə girib statuslarda oxuyurlar ki, məsələn statuslarda yazırlar bu günləri ə hörümçay çıxdı, spayder gəldi, nə bilmən söz çıxdı, siz özünüz gəldiniz. Bir dənə yəni spayderin yeri çatmırdı burada. Yəni düzüblər düzəbildikcə sözləri, yəni vaxt aparan həm də ki bu sözlər nədir? Görəsən bu sualı tərtib eləyənlərə bu sözləri versək bilər yoxsa yox? Nə isə, yəni başlayaq imtahandan çıxan şagirdlər hər biri yazdı 11-ci sinif olsun, 10-cu sinif olsun, 11-ci sinifin izahına baxaq, inşallah lazım gələrsə 10-cu sinifin izahına baxacağıq. Sadəcə yəni qorxmayın bu suallardan. İnşallah dövlət imtahan mərkəzi belə bir şey eləməz. İmtahanlarda da gördük ki, yəni buna yol vermir. Nə qədər çətin salsada, samballı suallar salır dövlət imtahan mərkəzi. Başladı. Köhnə yazılış və yeni yazılış. Burada nə istir bizdən? Yanlış olanları istir. Diqqətli olun, səhfləri istir bizdən. Səhflər. Yeni arfoqrafiya lüğətində, yəni Təsin Nazirin çıxartdığı yeni arfoqrafiya lüğətində çıldaq sözü çıldaq dğ şəklində yazılır. Ona görə yeni yazılışda nə olmalı idi? G olmalı idi. Oların fikrincə. Bir səfdə, səfin biri 1-dir. Sonra distributor. Yox, yeni alfoqrafiya lüğət, e, daha doğrusu, hə, yeni alfoqrafiya lüğətinin distributordur. Düzdür, əvvəl isə belə idi. Ona görə bu e, düz olduğuna görə bunu çıxırıq. Bu bizə lazım deyil. Bizə səflər lazımdır. Əvvəl bilirsiniz, e, Dövlət İmtahan Mərkəzinin test toplusunda 2019-da var idi bu söz. Yüngülvari, üzükvari, test topusunda panetqaya baxsanız görəcəksiniz. Amma bu il hə, DİM öz lüğətində də bunu əks etlətdirib. Yeni şəkilçilər hissəsində də verib. Hə, DİM də bunu təsdiqləyir. Bu söz varid. Artıq üzükvari, yüngülvari belə. 2007, 2014-cü il lüğətlərindən birində vari şəkili idi. Sonra dəyişdilər, vari elədilər. 2019-cu ildə vari oldu. Bu ildə artıq dəyişdi. Yəni 2020-də də dəyişdi. Vari forması oldu. Yeni yazılış vari ilədir. Bu düşə bilər. Bunu yada saxlayın. 3 də düz olduğuna görə çıxdı. Perfo performans yox, perform performans. Yəni r olmalıdı burada. Onsuz da performans deyirdik biz. Yəni yeni yazılışda r var. Bu sözdə düzdür. Bunda çıxdı. E, Nəbadəni bir vaxt məbadə götürdülər. Yenə dəyişdi. Nəbadə. Axırıç yəni bir qərara gələ bilmirlər. Təhsil naziri çıxardı yenə nə badə? Yeni qadlı, qayda e, yazılış qaydası oldu, nə badə? Belə. M yox, n olmalıdı. Demə bu səhvdir. Səf Səhv olduğuna görə bunu da götürdük. Daha sonra baxaq. Déjavu yox, déjavu olmalıdı. Bu düzdür. Yəni yeni qaydada déjavudur. Bunu götürmürük, çünki bu düzdür, bizə səflər lazımdır. Sanatoriy yox, sanatoriya. Vallah mənim babam yəni neçə ildir ə, mən o kişidən eşidirəm, elə sanatoriya deyir. Yenə sanatoriyə doğru yazılışıdı belə. 7 e, düz olduğuna görə bunda çıxdıq. Profilaktoriya yox, profilaktoriya. Profilaktoriya. Baxın, bu dialoq düzgündür. Doğru, doğru olduğuna görə bunda çıxdıq. Allah sizin neynəməsiniz? Dilim də topuq vurdu. Dəst xətt. E, dəst xətt sözü, demək, e, bu düzgün formasıdır. Yəni yeni forması belə olmalıdı. Dəst xətt defis ilə xəttə bir t ilə yazılmalıdı bu yazılış forması səhvdir. Ona görə bu sözü də götürürük. Daha sonra ismarıc yox, artıq Təhsil Nazirliyi son lüğətində ismarış kimi verir, amma Dövlət İmtahan Mərkəzi ismarıc kimi verir. Yəni keçən ildə Dövlət İmtahan Mərkəzi lüğət çıxartdı, ondan sonra Təhsil Nazirliyi lüğət çıxartdı. Dövlət İmtahan Mərkəzi samitlərin tələffüzündə sonu b, d, g, c, j samitlərlə bitən sözlərin tələffüz formasını çıxartdı bizim üçün. Yurdu yazdı ki, ismarıcı x yazılıb və ismarəş kimi verilibdir. Amma Təhsil Nazirliyi, tə, yəni öz lüğətində tərtib etdiyi lüğətdə ismarəş verilibdir. Yəni Dövlət İmtahan Mərkəzi belədir, Təhsil Nazirliyi də belədir. Bu da bu imtahanda T-n keçirdiyi üçün yəqin ki, ismarəş formasını götürübdür. Yəni yeni yazılış T-nə görə ş-dır. Onda səhvdir. WhatsApp bu çox önəmli sözdür. Bu olmasa, yəni dəhşət. WhatsApp, bir də WhatsApp Ə bu sözün artıq yeni yazılışı olan yox, anın olan yazılışıdır. Bunda, yəni WhatsApp yox, WhatsApp yazırıq. Onda 11 on də daha doğrusu düzdür, bu getdi. Ə pizza bir də pizza. Biz artıq pizza yox, pizza şəklində yazmalıyıq. Pizza. Bu yazılış forması doğrudur. Pizza yazılış forması səhv olduğu üçün 12-ni də götürürük. Qısası doğru cavab olur D variantı. D variantı 15 9 12 1 5 9 10 və 2. Doğru cavabımız D idi. Voy, bu niyə belədir? Aha. Doğru cavab nədir? Demək, D variantı. B variantı səhvdi, çünki bütün düz sözləri yazıblar. Bunlarda da ki, çıxacaqsınız, qalır D. Davam edəyək ikinci sualına. Aşağıdakı cümlələrdən birində leksik norma pozulmamışdır deyir. Leksik norma pozulmur təxmini deyə bilərəm ki bu hadisə dəqiq 1915-ci ildə olmuşdur. Təxmini deyirəm. Təxmini deyirəm, dəqiq bir də 1915-ci il. Təxmini ili necə deyirik və təxmini, dəqiq ciz də eyni cümlədə işlənibdir. Plusda dəqiq il göstərilib. Demək, təxmini sözü burada Deyə bilərəm ki, bu hadisə dəqiq 1915-ci ildə olmuşdur. Belə olmalıdı. Təxmini sözü burda artıqdır. Yeni minillikdə ekoloji tarazlığın qorunub saxlanması, təbii ehtiyatlardan rasionall istifadə, su, torpaq və atmosfer havasının atmosfer havası. Başqa nə hava olacaq? Yox, oyun havası. Atmosfer ilə havadır da, su, torpaq və atmosferin çirklənməsindən mühafizə edilməsi. Hava burda artıqdır. Bu da getdi sonra d-yə baxaq. Bakının mərkəzində hündür mərtəbəli binaların tikintisinə qadağa tətbiq edilib. Qadağa qoyulub, tətbiq edilib, yox. D, -d, -d variantı çıxdı. Sonra onlar meşənin ortasında kiçik bir daxmacıqdır. Daxmacı onsu da kiçik olur. Onun yəni kiçik burada yazılmasının heç bir önəmi yoxdur. Elə bildiyik ki, balaca çörpə. Çörpə onsu da balaca olur da, balacanı nəyə yazırsam. Burada da daxmacıqdır, yazıb kiçik. Onsu dagmacıq, yəni c şəkildə kiçiltmə bildirir də gəlincikdəki kimi. Ona görə burda kiçil yazılması artıqdır, artıq cümlədə. Abşin Kaliforniya ştatında yaşayan soydaşlarımızın təşkilatçılığı ilə Erməni terroru əleyhinə etiraz yürüşü keçirilib. Cavab olur C variantı. Davam edirik. Sözlər hansı nitq hissəsinə aidddir? Ola bilsin, yaxşı düşməsin. Yəni əlimizdə olan testlər bunlar idi. Nəyə bilərik? PDF formasını tapa bilmədik. Sadə şagirdlərimizin atdığı demək, hissələr var. Baxaq. Xülasə. Xülasə vurğu əvvələ düşəndə olur modal söz. Baxın, görürsüz, vurğu əvvəldədir, modal söz. Xülasədir. Sözün xülasəsi. Xülasə isim. Vurğu sona düşəndə olur isim. Modal söz isəm. Modal söz ism B variantı çıxdı. 3də e, çıx. Yəni burada nədir? A variantı modal söz ism, B variantı bu getdi. C variantı ism, modal söz yox, bu da getdi. D e də getdi. Deməli ya D-dir, ya A-dır, modal söz ism. Baxaq. Mütləq vurğu əvvələ düşəndə zərfdir. Mütləq gəl. Bir də mütləq hakimiyyət. Vurğu sona düşəndə olur sifət. Deməli zərf və sifət. Baxaq, zərf, sifət ə e, sifət zərf sifət bəli çıxda uyğun gəlir nəhayət vurğu əvvələ düşəndə olur modal söz birdə nəhayət nəhayət də, də vurğu sona düşəndə olur isə modal söz isim cavab olur d variantı d də cavab sonra 4-cü suala baxırıq 4-cü sual der sözlərin yerlərini hansı sözlərin yerlərini bir-biri ilə dəyişsək leksik izahlar düzgün olacaq. Yəni sözlər verilib, onların leksik mənası ə, qarışdırılıbdır. İndi baxaq. Delimitasiya nədir? Bu, iki dövlətlər arasında sərhədin danışıqlar, rəsmi sənədlər və digər vasitələrlə müəyyən edilməsi. Demək, birin ə, izahı burada verilibdi. Birin izahı hər də verilibdi, ikidə verilib. Bəs demarkasiya nədir? Demarkasiya Ə, sahələri xüsusi işarələrlə ayrma deməkdir. Bax bura baxın. Delimitasiya barədə rəsmi sənədlər əsasında müvafiq ərazidə sərhəd xəttinin çəkilməsi, görürsüz, ayırma. Demək 1-in 2-nin izahı qarışıq verilib. 3-ə baxaq. Aya nədir? Aya barmaqlar da daxil olmaqla əlin içi, açıq yeri. Aya budur. Bu da harda verilibdi? Demək, indi 5-6-da verilibdi. Demək 3 6 İndi altıda verilən sözə baxaq. Alana, bu da nədir? E, meyvə qurusu. Demək, 3-ə aid söz verilibdi. Sonra 4 doğrudur, arvana, 2 hörgüz dişi dəvədir. Bu səhv eləməməlisiniz dərslikdə verilməli idi. Rəvaç, intişaftır, irəli getmədir. 5-ə aid fikir verilib, 7-də 5-ə aid fikir verilib, harda 7-də. Bir də 4 doğru verilibdi yerində. 7 nə deməkdir? Məal, məal da ə e, dey burda bir yazı və ya söz ilə anladdığıma istənilən fikir məna. Belə. B 1 2 3 6 5 7. -də. O da olur B variantı. Sonra davam eləyək. Həm yönlü hallı söz, həm də fel kimi işlənən sözləri müəyyən edin. Bu pis sual deyil. Yəni yaxşıdır. Bilirsən ki uşaqların keçdiyi bir şeyə aiddir. Necə deyim, qaydalara uyğun bir sualdır. Yönlü çağlı söz, həm də fel kimi ata məsələn qələmi yerə atar fel kimi bir də ki ata bax at heyvan mənasında yönlü çağlı isim olur söz olur bir də fel kimi olur sonra deyirəm ki yarma sevdiyinə yara bax yar insan yara bax yönlü çağlı söz bir də ki belə məsələn nə isə yara almanı yara nəvlin daşı yara divarı yara bu mənada fel olur amma ilə ə, ilə məsələn ə e, aya ilə bu mənada yönlü çağlı söz olur. Ay il mənasında. Amma fel olmur axı. Fel olmadığına görə ilə sözü çıxdı. Boya boya bu xona bu mənada hə yönlü çağlı boya belə bu xona boy sözün köküdür. Yönlü çağlı söz. Bir də var e, boyamaq feili olar. Sonra ama tala e, yönlü çağlı söz kimi olmur axı. Ona görə bu getdi. Hətta yata da yəni yönlü çağlı söz olmur. Sonra ölə ölə, ölə yönlü çağlı söz ola bilməz. Sonra Qaraqax, qara deyə bilərik onlar. Bala ə, məsələn su qatdı bu mənada da ola bilər. Bilə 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 olmaz axı. Yəni bilə yönlü çağlı söz kimi götürülə bilməz. Ona görə biləni çıxdı. Elə obaya yönlü çağlı söz olur. Bir də eləmək feili dilə gəldi, dil dilə. Əl, ə, yəni deyir ki, dilə bax, bundakı dilə bax, dilə yönlü çağlı söz. Bir də ki, diləmək feili var. Sağa bax, soğa, so, nəyis sola bax. Bu mənada olur. Demək, yönü çallı söz. Bir də deyirəm ki, məsələn, inəyi sağa. Sağmaq feili. Bu da olar. Cavab olur E variantıdır. Bu yaxşı sualdır. Biz sual deyil idi. Sonra 6-cı sual. Normanın pozulduğu cümlə hansıdır? Düşmən Çoroğlu'nun adına eşidəndə qorxuya düşürdü. Burada pozulmayıbdı. Çoroğlu xalq təpəngünün yaratdığı obrazdır olar. Xalq təpə tərəfində tutan Kəroğlu həm tərəfindən sevilirdi. Kəroğlu böyük sənət əsəridir. Sənət əsərinin adıdır, düzdür bu? Ona görə Kəroğlu dırnaqda verilməli idi. Biz bilirik ki, əsərdir, operadır, bunların adları ə, demək nədə verilmədi? Dırnaqda verilmədi. Kəroğlu böyük sənət əsəridir. D variantı. Kəroğlu qeyriadi gücə malik idi. Bu da getdi. O obrazındır. Cavab nə oldu? D. Dırnaqda olması. Olmaması daha doğru səhvdir. Sonra doğru fikirləri müəyyən edin. 7-ci sual. Bu da yaxşı sualdır. E, mümkündür ki, cümlə və onu əmələ gətirən sözlər heç bir suala cavab verməsin. Bu doğrudur. Məsələn, cümlə və ona əmələ gətirən sözlər heç bir suala cavab verməsin. Dilimizdə söz cümlələr var, düzdür? Söz cümlələr cümlədir də sonda. Söz cümlələr suala cavab vermir, cümlə özü olmur. Doğrudur. Və ya məsələn çüməçənd kisələrlən ibarət ola bilər suala cavab verə bilməz. Ona görə məsələn deyirəm ki, lazımdır. Görsün suala cavab ver. Mümkündür suala cavab vermir. Bir düz fikirdir. Və ya oxumusan, əlbəttə, cavab verirəm cümlənin əlbəttə. Düzdür. Bir olar. Sözün çoxmənalılığı və məcə, nə məcaziliyi leksik məna ilə bağlıdır. Bu da doğru fikirdir. Yəni şirin sözü bilirik ki, həqiqət, amma desəm ki, şirin danışıq Artıq burada görürsüz, e, yəni onun leksik mənasını tapanda mən görürəm ki, ə, çox mənalıdımı, məcazidimi, yəni çox mənalı məcazidimi, yoxsa omonim lemandimi? Düzdür. Zərf bütün cümlə özvləri vəzifəsində çıxış edə bilmir. Bu səf e, demək. Səf fikirdi. Məsələn, cümlə üzlərinə baxaq. Deyirəm ki, irəli gözəl görünürdü. Hara nöqtədə oldu? Deyirəm ki, e, Artıq tezdir. Yo, daha doğrusu artıq gecdir. İndi tezdir. Görürsüz xəbər oldu, tezdir, gecdir, xəbər oldu. Mübtəda xəbər, daha sonra tamamlıq kimi istədək deyirəm yuxarı, onsuz da yuxarı sözü bilirsiniz ki, zərf olur, düzdür? Yəni sifət kimi götürmürük onu. Deyirəm ki, yuxarını təmizlədi. Tamamlıq. Sonra deyirəm ki, yuxarı otaqlar, hansı otaqlar? Burda zərf. Bir dənə qaldı. Zərfli təkçi aydın məsələ, cirəldə harada zərflik? Yəni bütün cümlə özvärə olur. Bu səhv fikirdir. Şəxs əvəzlikləri bütün cümlə vəzifəsində çıxış edir. Bu da doğru fikirdir. Məsələn, isim kimi mən gəldim. E, gələn mənəm. Daha doğrusu cümlə özvärədir. E, i̇sim kimi mən gəldim. İsim nə idi? Mübtəda kimi mən gəldim. Mən burada mübtədadır. Gələn mənəm. Mənəm xəbərdir. Sonra e, məni gördü tamamlıq. Daha sonra Deyirəm ki, bizə getdi, hara? Zərfli. Belə deyirəm ki, bizim sinif gözəldir. Gözəldir sinif mübtəda. Hansı sinif? Bizim sinif. Sizin, e, məsələn, uşaq ağlıdır. Ağlıdır kim uşaq? Hansı uşaq? Sizin uşaq. Burada təyindir. Sizin uşaq, bizim sinif, bizim məktəb. Bu mənalarda şəxsəvəzlər təyindir. Demək 4 dörd də düşdü. 5-ə baxaq. Düzəl və düzü sözlərinin kökü eyni nitq səsi deyil. Bəli. Çünki al-el şəkilçisi addara qoşulur. Yəni felə qoşulmur, bilirsiniz. Məsələn, kökəlmək, düzdür? Düz burada düz sözün kökü burada sifətdir. Düzülməkdə ıl nəyə qoşulur? Feillərə. Yazılmaq, pozulmaq, süzülmək, əzilmək, üzülmək e, felə qoşulur. Düz burada sözün kökü feldir. Birində sözün kökü sifətdir, birində də feldir. Həqiqətən də etnik hissəsi deyil. 5-də düzdür. 6-ya baxaq. Qızarmaq, qızdırmaq növü kökü sözlərdir. Qızarmaq sadə sözdür. Yəni sadə sözdə en kiçdə olması. Ona görə 6 səfdir. 1 2 4 5. O da olur B variantı. B. Davam edək. Deməişəm. 8-ci sual. Eyni ismi müxtəlif eyni ismin 2 müxtəlif halda düşünə biləcəyi bəndi seçin. Bu sadə sualdayılə gəlin birbaşa variantı deyək. Çünki gözəl tərfinə eşitmək istəyir. Gözəl burada isim deyil deyə çıxdı. Namərd körpüsündə namərd isim deyil deyə çıxdı. Səcə də variantına baxın. Maral boynuzunu sıx büdaqların arasından keçirə bilmirdi. Maral va keçirə bilmirdi ki, nə məsələ maral keçə bilmirdi. Düzdür, nə maral keçə bilmir. Burda maral mübtədadır və adlıq haldadır. Maral maraq, maral keçə bilmir. Nə keçə bilmir? Maral. Adlıq haldadır. İndi baxaq. Demək, o, məsələn, kimsə Əlində maral boynuzu olur, deyir maral boynuzunuzu sıx budaqların arasından keçirə bilmir. Maralın boynuzunu qeyrməyin yeylikal. Yəni ikinci növ təyin söz birləşməsi kimi düşünsək, bu olacaq qeyrməyin yeylikal. Ona görə cavab C-dədir. Daha sonra növbəti suala baxaq. Həm eyni səsin iki müxtəlif hərflə ifadə olunduğu, həm də eyni hərfin iki müxtəlif səs ifadə etdiyi sözü müəyyən edin. Eyni səsin iki müxtəlif hərflə Həm də eyni hərfin 2 müxtəlif səsi. Baxaq. Burada xoşluqla sözü var. Xoşluqla sözdə necə tələffüsü olunur? Xoş, duq, la. Düzdür, xoşluqla. Bir çək dəqiqə. Hə, klaviaturasını dəyişək. Hə. Xoş, duq, la. İndi baxın. Deyək ki, eyni səs 2 müxtəlif hərflə qoş, luqla, qoştuqla. Baxın, eyni səs iki müxtəlif hərf. İki müxtəlif hərf hansıdır? Biri x-dır, biri də q-dır. Düzdür? İkisi də birləşdi, eyni səsi verdi, x səsin. İki müxtəlif hərf, x və q, x səsin verdi. İndi deyək ki, bu birinci qaydaya uyğundur. Eyni hərf iki müxtəlif səsi ifadə edir. Eyni hərf. Burda 2 dənə l hərfi var, düzdür? 2 dənə l hərfi, biri d səsin ifadə edir, biri də n-na. Gördüz? Yəni x-nı q x səsin verdi, 2 l da biri dağını verdi, bir də n səsin verdi. Aydındır? Ona görə cavab olur e variantı. Daha sonra davam eləyirik. Sxemi tamamlayan söz birləşməsini və nöqtələrin yerinə yazılacaq fikri müəyyən edə. Sxemi tamamlayan söz birləşməsi. Aha. Əldən düşmək, əldən düşmək bilirsiz, yorulmaq mənasıdır. Bir də qələm əldən düşdü, həqiqi məna da ola bilər. Həm həqiqi, həm də məcazi məna olur. Yanıb töküldü. Yanıb tökülmək o deyir, buna baxı necə danışdı? Yanıb töküldüm. Bu mənası artıq məcazi mənadır, düzdür? Amma bir də var ki, tutaq ki, vərəq vərəqin nə bilməyə binanın daşları yanıb tökülürdü. Binanın məsələn üstü yanıb tökülürdü. Ağacın budaqları istidən yanıb yanıb töküldü. Həqiqətən də istidən yandı və töküldü, yerə töküldü. Bu mənada olar. Həqiqi məna olacaq indi. İndi baxaq. E, Amoniyum, amonium deyillər. E, sonra həm həqiqi məcazi məna ifadə edir, gözü çəlləsinə. Göz necə çəlləyə çıxa bilər? Həqiqi mənada ola bilməz. Ona görə bu əslində düzdür, həqiqi məcazi məna ifadə etməsi. Amma 3-ə e, yazacaqları, bura yazacağıq, 3-ə yazacaqlar, fikir doğru deyil. Ona görə buna çıxdıq. Amonium deyil dedik. Həm həqiqi, həm də məcazi olur, dili qurmaq. Hə dili qurmaq ifadəsini bura yazacağıq. Dili qurmaq da bilirsiz, həm həqiqi, həm də ki məcazi məna olur. Məsələn, birişdə deyilib, təəccübləndi, heyrət içində qalır, danışa bilmir deyil. Buna baxmayaraq, heyrətdən dili qurudu. Bu mənada artıq frazeoloji birləşmədir, amma həqiqətən də susmuşdur, dili qurumuşdur, susuzluqdan dili quruması bu həqiqi mənadır. Ona görə cavab olur D variantı. Davam eləyək. Bahadır, Könül, Malik və Səcinə xəstəxanada həftə içə hər gün təcili yardım üçün növbədə durmalıdılar. Onların növbə günləri ilə bağlı aşağıdakı məlumatlar bilmir. Demək, Məntiqi sevirəm deyə bu tip sualları bilmirəm. Nə isə simpatiyam var bu tip suallara, çox sevirəm. Amma ə, Azərbaycan dil ədəbiyyatı ilə nə bilim, nə isə heç nə demirəm, yaxşı. Gəlin baxaq. Demək, gəlin baş hərfləri yazaq. Bu Bahadır oy. Altta kimdir? Hə, Malik. Daha sonra Lalə, Səkinə və 4 nəfərdir. Bəhadır, Könül, Könül yaddan çıxdı. Hım. Bəhadır, Könül, Malik, Lalə, Səkinə. Bunları yazdıq. İndi deyir ki, Hər kəs bir gün növbə, həftə içə. Buna diqqət eləyin, həftə içə, yəni 5 gün növbədə olar. 5 nəvər hər hansı həftənin bir günü. Həftə içə yazılıb burada. Hər kəs bir gün növbədə olacaq. Yəni hər gün birinə aiddir. E, hər kəsin növbə günləri ayrı-ayrı günlərdir. Bahadır çərşənbə axşamı. Bahadır ikinci gün yazdıq. Sonra Maliç iş həftəsinin son günü növbəyə çıxacaq. İş həftəsinin son günü deyirsə, bax həftə içə işləmirlər. Həftə içidən ən 5 gündür bir həftəsinin son günü 5-ci gündür. Altı bazar günü bunların iş həftəsi deyil axı, ona görə götürmürük. Diqqətli olun. Malik 5-ci gün. Layla könüldən sonrakı gün növbəyə çıxacaq. Sətnə Malikdən sonra növbəyə çıxacaq. Malikdən sonra və Maliklə bitdi, 5-ci gündən bitdi. Növbəti e, artıq e, demək növbə nə vaxtdır? 1-ci gün. İş həftəsi 5-lə bitdi, yenə başladı 1-ci gün. Demək 8-ci gün 1-ci gün növbədə olacaq. Yazdıq 1. İndi burada nə deyildi? Lalə könüldən sonra. Lalə könüldən sonra dəsa könül demək 3dür. 3-lə 4 qalıbdı. Könül 3dür, Lalə də neçədir? 4dür. Aha. Demək, nə idi bağlanadı? Bahadır 2, könül 3. Maliç 5, Lalə 4. Səkinə də birinci günlər birinci gün növbədə olacaq. İndi gəlin suallara baxaq. Deyir ki, Lalə cümə axşamı növbədə olacaq. Bəli, yazmışıq ki, Lalə 4-cü gün cümə axşamı. Könül Maliçdən bir gün əvvəl, Bahadırdan bir gün sonra növbədə olacaq. Günləri yazdım bayaqları. Sadəcə e, növbəti səhifədə idi deyə istərsəm silindi. Bahadır 2 idi. Ondan sonra Könül 3 idi. Balaca hərflərlə yazdım, getdi. Sonra kim idi? Maliç idi. Maliç neçə idi? 5. Lalə 4 8-ə də 1. Hə, günlərimizi bayaq belə düzdük. İndi deyir ki, gəlin baxaq. Lalə cümə axşamı. Lalə 4-cü gün, cümə axşamı. Düzdür bu? Səhv istir bizdən. Bahadır Lalə, Bahadırla Lalə həftənin cüt günləridir. Bahadır 2, Lalədə 4. Düzdür. Çəkinənin növbə günü bazar ertəsidir, 1-ci gün. Baxın, 1-ci gün düzdür. Lalə çərşənbə günü növbə çıxa bilməz. Lalə 4-cü gündür. Yəni cümə axşamıdır. Bu da düzdür. B-yə baxaq. Könül Malişdən 1 gün əvvəl, Bahadırdan 1 gün sonra növbədə olur. Könül 3-cü gün növbədə olur, düzdür? Malişdən 1 gün əvvəl 4-dür, Bahadırdan 1 gün sonra 3-dür. Yəni Malişdən 1 gün əvvəl olar Lalədir, Könül yox. Ona görə cavab elə B variantıdır. B də cavab. Səf fikr, nə oldu B. Davam edirik. Yenə özündən xabersiz gözlərim gəzirsənə çitəyə. Cümləsində felin ifadə etdiyi mənayə yaxın olan söz. Yenə e, demək, gözlərim özümdən xəbərsiz səni gəzir. Gəzir burada fel nədir? Gəzir. Yəni axtarır mənasında. Burada felin ifadə etdiyi məna: Onlar yaşadığıları məhəlləyə çatanda qorxa-qorxu küçə qaplarına tərə baxdılar. Gözlərim səni baxmır çə səni axtarır bu getdi. Yenə gözlərindən yağır qəzəb Çin yenə gözlərində qəzəbçin yağır. Gözlərim bax yenə özümdən xəbərsiz gözlərim səni cəzə, gözlərim səni yağır olmaz. Qarta gəlir, o varıyır. Aramaq, axtarmaq. Baxın. Yenə özümdən xəbərsiz gözlərim arıyır səni, axtarır səni. Aramaq düzdür, cavab C-dir. Gəl ələlə verib dolaşaq bu düzləri, dolaşmaqdan söhbət getmir. Gözlərim dolaşır səni, yox. Cəzməyə qürbət olmama, ölmə, ölçü ölməyə vətən yaxşıdır. Burda da olmaz, uyğun gəlmir. Cavab nə oldu? C Sonra aşağıdakı cümlələr düzgün ardıcıllıqla sıralansa hansı cümlələr mətnin 3-cü və 4-cü cümləsi olar? 3 və 4 olar deyir. Deyir. Biz ardıcıllığımızı necə qururuq? Mən ardıcıllığı qurdum, indi ardıcıllığı deyim sizin üçün. Siz də baxın, ardıcıllıq necə olacaq. Demək, 1-ci 4-ü desək, Sovet sədri Qurban kişi qılınc 4 e, gəlsə bilincə Güllənç Qurban balaca arıq quru bir kişidir. Daha sonra Ə, baxaq görək. Ya çoban, ya derviş, ya dilənçi libasında qaçaqlara lap yaxınlaşandan sonra birdən cırcındırının altında mazərləri çıxarıb özünü daşın dalına verərmiş. Dörddən sonra altı gəlsə, daha sonra kənddə söylüdün əti bu balaca kişi vaxtıyla hər əlində bir mazər, yox, belə deyil, belə deyil, bir dəqiqə. Ha, hə, demək, Sovet sədri Qurban kişi, qılınc Qurban balaca, arıq, quru kişidir. Demək, gəldi 1-ci 4. Daha sonra arıq quru kişidi, amma yeyəndə alov kimi yeyirdi. 7. Daha sonra yeyəndə demək, alov kimi yeyirdi, danışanda od kimi danışırdı. 2, 3-ə baxaq. Hər çətə söyləyirdilər ki, bu balaca şiş vaxtı ilə hər əlində bir mazər təkbaşına 100 qaçağın üstünə gedərmiş. 3 Caçoban, Caç derviş, Caç dilənçi libasında qaçaqlara lap yaxınlaşandan sonra birdən cır-cındırın altında mazərlər çıxarıb özünü daşın dalına verərmiş. Bu olsun 6. Sonra İsfindiyar çi bu deyilənlərin heç birini öz gözü ilə görməmişdi. Ancaq hamısına inanırdı. 1 tutay hissəsində varı e, bu. 5də. Çünki qurban üçün indisinə yaxşı bələd idi. Bu da oldu 5. İndi bizə deyək ki 3-ün 4-ün yerini müəyyən edir. 3də 2-dir, 4də də 3-dür. 2 3. Cavab olur B variantı. Daha sonra davam edək. Bir müğənninin sənət dünyasından silinməsinin və unudulmasının əsas səbəbi deyil. Yəni burada görürsüz davam etdirə bilməz. Əsas səbəbi ola bilməz. Sənət dünyasından silinməsinin, ondulmasının əsas səbəbi ola bilməz. Yəqin ki, yəni, səbəbləri nə ola bilər? Müğəenni sənəti ilə maraqlanmasa, yeni əsərlər yaratmasa, yeni mahnılar oxumasa, dövrünə uyğunlaşmasa sonduna bilər. A variantında yazılıb ki, hər gün yeni və istedadlı müğənnilərin ortaya çıxması. Hər gün yeni istedadlı müğənnilərin ortaya çıxmasının müğənninin ondulması ilə nə əlaqəsi var? Yəni o müğəenni doğsun, mən doğuluram. Hərənin öz yeri var. Ona görə səhv fikir A variantıdır. Yəni cavab A-dır. Belə deyim də, siz sinifdə əlağətçisiniz, yaxşı oxuyursunuz, düzdür? Yəni müəllim hər gün, hər dəfəsində yəni sizi necə deyim, misal çəkir, "Kəf, görsdürdü, yaxşı oxudu", belə filan. Amma siz yaxşı oxumasanız, artıq passivləşsəniz, müəllim sizin adınızı çəkməyəcək. Tutaq siz də yaxşı oxumursunuz, hə? bir sinif yoldaşınız var. Nə bilim də indi sizin adınız olsun İsmail. Siz yaxşı oxuyursunuz. Sinif yoldaşınız Ayxan da yaxşı oxuyur. Müəllim ikiniz də əla oxuyursunuz deyə müəllim ikinizin də adını çəkəcək. Düzdür? Yəni Ayxanın yaxşı oxuması səni çölcədə qoymur axı. Müəllim fərəhlənir. İkinizin də adını çəkir. Ona görə də yenə yəni, A variantı səhvdir. İnçaf dəyişikliklərə uyğunlaşmaması. Bəli, müğəndər, müğənnini yeri apara bilər, unutdura bilər. İnçaf etməməsi Sonra özünü tamamilə sənətinə verməməsi, bəli, onu geri apara bilər. Bu da ola bilər. Cavab A-dır burada. Digər variantlar nədir? Digər variantlara da baxaq. Yeni və orijinal əsərləri ərsəyə gətirə bilməməsi, bəli, artıq yeni əsərlər yoxdur, yavaş-yavaş şumudulur. -yavaş Dövrün tələblərini ayaq uydura bilməməsi, bu da düzdür. Azərbaycan Respublikasının Konstitusiyasının 21-ci maddəsinin müddəalarını müəyyənləşdirin dilimiz haqqında eee Yəni, dil haqqında maddədə, yəni 21-ci maddəsinin müddəalarını müəyyənləşdirək. Demək, 21-ci maddədə 1-ci hissəsində qeyd olunur ki, Azərbaycan Respublikasının dövlət dili Azərbaycan dilidir. Daha sonra Azərbaycan Respublikası Azərbaycan dilinin inkişafını təmin edir. 2-ci hissəsində də deyilir ki, Azərbaycan Respublikası əhalinin danışdığı başqa dillərin sərbəst istifadə edilməsini və inkişafını təmin edir. Demək, hazır oldu. Azərbaycan Respublikasının dili Azərbaycan dilidir. 4 Azərbaycan Respublikası Azərbaycan dilinin inkişafını təmin edir. 2 Azərbaycan Respublikası əhalinin danışdığı başqa dillərin sərbəst istifadə edilməsini və inkişafını təmin edir. Yəni rus dilində danışırsa, bunun inkişafını qarşısını kəsmir. 2 4 5. D variantı. Şəhriyarın Türkin dili şəhərindən verilmiş sualın tamamən çox çətin hissə idi bu. Şeirin gələ ehsasilə riqqətlə qarışsın. Kənd əhli bilirlər ki, doşapsız xəşil olmaz. C variantı. Cingiz Aytmatovun Əsrə bərabər gün və ya gün var əsrə bərabər romanından verilmiş dialoqlar hansı obrazlar arasında gedir? Nə var? Məgər bu əvvəllər burada yox idi. Heç izi tozu da yox idi. Birinci dəfədir görürəm. Burada nə var? Yedi gecə. Yede gecənin adı olmalı nöqtələrin yerinə Onlar gəlir, çicanlı çəpəri görürlər və çaşbaş qalırlar. Deyir bu suçu Adilbəy pozur. E, demək, bizdə Adilbəy veriblər, amma möhtəşəm testimizdə Əli bəy veribdi. E, demək, Adilbəy ilə 7C arasında olur. Cavab olur 17-də D variantı. E, bunu Adilbəy deyir, bunu da 7C deyir, ki, heç izi tozu da yoxdur. Birinci dəfədir görürəm. Daha sonra davam eləyəm 18-ci sual. Romantizm ədəbi cərəyanının bir çətəyə. Romantizm ədəbi cərəyanının nümayəndələrinə aiddir. Onlar yenə yəni, realizm reallıqla yox, daha çox düşüncələrə, ə, ümumi məhəbbət ideyasını ürəklə sürürdülər. Daha sonra nəyə çalışdılar? Belə deyim, ə, demək, hə, şərq-qərb maarifçiliyi ilə, demə şərq maarifçiliyi ilə daha doğrusu marifçiliyi ilə şərq zəncirliliyini sintes halına gətirmək istəyirdilər. Sonra ə, romantizmin əsas xüsiyyəti nə idi? Yəni bilirsiniz ki, romantizmin nümayəndələri var idi də füzatçılar. Onlar çalışdılar ki, bir turancılıq üçün çalışdılar, turan üçün çalışdılar. Ona görə iki reallıq əsas götürürdü. Bu realizmə aiddir. Bunu çıxdıq. Daha sonra Azərbaycan məfkürəsi əsas idealları idi. Bu da realizmə aiddir ə e, 2 ilə 4 variantlardan çıxdıq. Azərbaycançılıq məfkurəsi, bunu çıxdıq, bir də reallığı. 2, 5 variantdan çıxanaqsa qalır 1 3 4. Yəni bunu biz, e, tənqidi realizm, romantizm dərsinə geniş izahını vermişik. Qərb marifçiliyinə şərq mənəvi zənginliyinin sintezi e, demə halında öyrənmək, ümumi məhəbbət ideyası, idealın tərənnin. 1 3 4. Bu rahat bunu yaza bilərdiniz. Aldanmış Cəvaçi bəsərində ardıcıllığa görə ən gec baş verən hadisəni müəyyənləşdirin. 19-cu sual. Yusuf Şah haqqında məlumat verilir. Yusuf Sərrac ata mindirilir. Qərar üzrə dəstə şah sarayına yola düşür. Demək, şah abasının yerinə adam tapanda orada Yusuf Şah haqqında məlumat hissəsi gəlir. A-dır. Ondan sonra taxta çıxması hissəsi gəlir. Ona görə A-dan sonra B gələr. Yusuf Şah övladları və həyat yoldaşı üçün hədiyyələr göndərir. Bu da taxta çıxandan sonradır. Şahbəşara adamlarına məsləhət almaq üçün onları öz yanına çağırır. Bu Yusuf Şah məlumatından əvvəldir. Ona görə də daha əvvəldir. Mürəncinbaşı ulduzlardan bəla gələcəyini bildirir. Demək 1-ci E-dir, 2-ci D-dir, 3-cü A-dır, 4-cü B-dir, 5-ci də C-dir. Əng gec olan C variantıdır. Daha sonra Düzgün fikirləri müəyyən edin. 20-ci sual. Sabirin nəylərindən ilahi şeirində müxtəlif xilas Müxtəlif xalq yolunu milli mənəvi oyanış və özündəşdə görür. Müəllif xalq yolunu. Demək, müəllif olmalıdı burada. Bir düzdür, daha sonra. Yerli halının digər xalqlardan geridə qalmağından bunun səbəbçilərini cəsarətlə bəhs edir. Bu səhv fikirdir, yanlış fikirdir. Çünki neylərdən e, ilahə ün bəşəri səciyə daşır. Bütün hər kəsə aiddir. Yerli əhaliyə yox. Ona görə 2 səhvdir. Zalımın mm -hmm. zülmünə məzlumun dözmə səbirlə olması ilə başa bilmir. Düzdür. 1 3. Doğma xalqının düşmənlərini qəzəb və nifrətlə ifşa etməklə yanaşı mütərəqqidiyalar təbliğ edir. Dədiyim kimi ün bəşəri səciyə daşır. Bəşəri dəyərlərin qoruyucusu və mövqeyində dayanır. Bəli. 1 3 və 5 A variantı. Yəni burada xalqları ayırmır. E, yerli və ya bə də cəhalqları ayırmır. Dünyadakı bu zalım insanları nə üçün yarattığını qeyd edir. Daha sonra Necə Bəzirovun Müsbət Fəxrədin əsərində hadisələrin düzün ardıcıllığını müəyyən edir. Öncə Rüstəm bəy əvvəldə görs əsərinin əvvəlində saydığı, etdiyi cinayətləri bir-bir sayır. İki əvvəl gələcək. Sonra ikidən sonra gəlir. Orda həmin elə məclisdə Səadətlə Gülbəhər Rüstəm bəyin o əməllərindən Belə deyim də ə, Sadət daha dörd Gülbahar eşidir Rüstəm bəyi və ağlayır. Axı Fərxəddini öldürəcəyini eşidir. Sadətə deyir: "Dərdim." Sadət də Hürünü göndərir ki, bəs keç Fərxəddinə dənin hazırlıq olsun. Demək, Hürün ananın Fərxəddin qılı basqın xəbərindən xəbərdar etməsi. 2.5. Daha sonra növbəti məclisdə artıq Cahangir bəyin Sadətə olan məhəbbətindən danışması, Fərhəd və Məhərrəmlə söhbəti 4 gəlir. Daha sonra Ə, bulardan sonra artıq ə, Mahmudu da belə deyim, röstəm yoldan çıxarır. Yəni şərtlər qoyur qabağına, Mahmud da ə, döyüşə gedir və Fəhrədinə sui-qəsd, sonra da Mahmudun yaralanması hissəsi 3. Yəni Hürri həmin sui-qəsdə gedib deyəcək də buna. 3 sonda da lap ən sonda da e, Fəxrəddinin də ölümündən sonra, yəni Mahmud ölür, ondan sonra da lap sonda da Fəxrəddinin ölümündən sonra Səadət yəni müəllif tərəfindən ən bədbəx qaldı hesab olunub. Çünki deyir ki, görmən necə bədvaxtam kimlərin üstündə deyir. E, yəni birinci səfər o qardaşının üstündə e, oxuyur Qurani, ikinci səfərdə Fəxrəddinin üstündə oxuyur. Deyir ki, görmək kimlərin üstündə Quran oxuyuram da ən sevdiklərimin üstündə. Bunu 1 25431 E variantı. Daha sonra Ana dilində İlchi Çayənin yazıldığı dövrə aid olanı müəyyən edin. Ana dilində İlchi Çayə 1837 Abaskulağa Bacıxanov kitabə əskəriyyə həmin dövrdə. Bu bizim sualda, bizim kitabda var bu sual. Sınaqlarımıza dəfələrlən salmışıq, ordan salıblar. Elə bu variantı da vermişik biz. Mənzum dramaturciyanın əsası qoyuldu. Çaydəsxam 1889. Yəni bu bizim kitabdən salınan sualdır. Sadə, yəni digər variantlarda bir az qarışıq, yəni dəyişiblər, amma düzgün variantı dəyişiblər. 1837 sualın şərtidir. Mənzum dramaturgiyada 1889, 19-cu əsr, C variantı, çaydəsçi. Səməd Tovurun vermiş əsərlərindən birində məzmun uyğunluğu var uyğunsuzluğu var. Bu sual yanlış sualdır. Yanlışlığın nədolduğunu deyəcəm. Vaqif həqiqətən də məzmum tarixi dramdır. Tarixi mövzuda düzdür. Müəllifin yeniləyə can atması, hadisələrin dərinliyinə əm mək cəhdli Səriyənin ölümündə var. E, Təkcə Səriyədə yox. Hətta biz e, kodlaşdırmışdıq ki, şairin andıdır, şairin səsi, hərəkət Səriyənin ölümü. Bu tip əsərlərdə də yeniləyə can atması. B variantı düzdür. Fanar beynəxaq müddə baş verən hadisələr, yəni beynəxaq mövzuda yazdığı əsərləri, demək, Qızıl Şərq ilə Rod Frontdur. Ona görə bu səhvdir. Yəni Qızıl Şərq Rod Front olsaydı, hə, C variantı səhvdir. Qəhrəmanların həyatının geniş epik təsviri, ə, pa, ə, demək, verilən poemalar Muğam idi. Daha sonra Aygün Dözəncinin Arzularıdır. Bular Muğam da var, düzdür. Bu da çıxdı. Müharibə mövzunda yazılmış Bunun səhifə yaz var. Elə görüblər orada necə yazılıb götüb köçürdülürlər bura necə yazılıb yox. Elə görüblər müharibə dövrüdür. Müharibə dövründə yazılıb Ayin əfsanəsi. Amma mövzusu müharibə deyil. Ona görə E variantında yanlışlıq eliblər. Yəni bura həm C variantı, həm də E variantı uyğundur. Çünki kitabda müharibə dövründə yazılan əsərlər Ayin əfsanəsi, Hörmüz və Əhriman bacının dastanı üç payması bir de Ferhat ve Şirin piyesi var. Ki bunlar müharibə dövründə yazılsa da müharibədən bəhs etmir. Burada da deyil müharibə mövzusunda. Müharibə mövzusu değildi bu. Müharibə dövründə olmalıdır burada. Dövr olarak ayın efsanesi 41-45'de müharibə dövründə yazılıb. Onun müharibədən bəhs etmir. Yedə səhvdir. Fanarın da yerine Qızıl Şehir, Front olsaydı doğru olacaktı. C ve Y. Hansın götürmüşsünüzsə düz. Olimpiyada suallarının izahı bu kadar. 11. O oh, yox. Ardı var elə. gedir oldu. Keçdik, demək 24-cü suala. Azərbaycan ədəbiyyatında milli özündəkə qayıdış və istiqlalçılıq mərhələsi dövrüylə bağlı hansı fikir doğru deyil? Demək, A qalsın, B-dən baxaq. Burada Azərbaycan ədəbiyyatında milli özündəkə qayıdış və istiqlalçılıq mərhələsi dövrüylə bağlı hansı fikir doğru deyil? Bu dərdə ədəbiyyatımızda 60-cılar deyə ədəbiyyatın əsli da daxil olur, düzdür. Çünki dövr olaraq biz Milozundaca qayıdışı götürürük 20-ci əsrin 60-90-cı illərdə müstəqillikdən əvvəlki dövr. Müstəqillik. Demək olar ki, bu dövr kimi heç bir dövr müstəqilliyə can atmamışdı. Bunu da ya da saxlayın ki, müstəqilliyi qovuşmaqda bu dövr sənət yarlarının rolu da var ədəbiyyatımızda. Demək düzdür, 60-cılar daxil olur. Əli Kərimdə, Cət Qocadı, Vaqif Səmədovlududur, Yusuf Səmədovlududur. Sonra fikir cadiqiçi bunlar məs e, Cabir Novruzdur e, bu dövr nümayəndələridir həm də 60-cılar nəsli dilə C variantda getdi bu dövr ədəbiyyatı Azərbaycan xalqının dövlət müstəqilliyinə hazırlanmasında mühüm rol oynayıb ki yəni e, sırf bu dövrdən sonra biz müstəqillik dövrünü görmüşük düzdür bu dövr ədəbiyyatının nümayəndələri özə ət... e, bu dövrdə ədəbi nəslin nümayəndələrini öz ətrafında toplayan Qobusdan jurnalı mövcud idi bəli Qobusdan toplusu ən çox dramaturjiya sahəsində Doğrudur. Bu dövr ədəbiyatının ideya məzmun xüsiyyətləri sosializm realizm ədəbiyatının metodun üstüstə düşür. Xeyr. Bu dövr ədəbiyyatı daha çox müstəqilliyə can atırdı, buruxdə əsərlər yazıldı. Sosializm realizmində isə sosial, yəni Soveti tərifləyən əsərlər yazılırdı. Sovetin e, belə deyim ki, lehinə əsərlər yazılırdı. Ona görə üstüstə düşə bilməz. A variantı yanlıştır. Cavab olur A. Füzat və Molla Nəsrəddin jurnalı deyir ki, aşağıda tip çirlərdən biri Eylervin diaqramının heç bir xanasına yazıla bilməz. Müxtəlif janrlarda tənqidi əsərlər çap olunmuşdur Molla Nəsrəddinə aiddir. Ədəb məktəb yaradıb hər ikisi ortaya aiddir. Feleton janrını bu niyə gəlmir aşağı? Bir dəqiqə bunu çəkərəm. Aha. Çətənə keçərək heçdə bilərək bunu Belə deyək, dedik, müxtəlif ə, müxtəlif janrlarda tənqidi əsərlər oldu, Molla nəsrəddin. Ədəbi məktəb hər ikisi, ortaq fikir. Pereton janrının ədəbiyyatımıza gətirmişdi. Pereton janrı ədəbiyyatımıza Molla nəsrəddin jurnalından daxil olubdu. Də Molla nəsrəddinin ortaq ünsiyyət dili yaratmaq baxıtdə Məfuzatda ortaq türk dili. Bax bu ünsiyyət dili bu Füzatə aiddir. Mərifçilik ideyalarının əsasını qoyulmasıca burada B variantıdır. Çünki mərifçilik ideyaları bunlardan əvvəli daxil hələ Paçıxanov da var idi. Sonra ə, demək, Seyid Əzim Şirvanlı da var idi. Yəni maarifçilik bunlardan əvvəl idi. Ona görə cavab olur B. Maarifçilik ideyaların əsasının qoyulması yeni dövrün ikinci mərhələsinə aiddir. 19-cu əsrə. Ona görə cavab olur B variantdır. Bu da oldu bizim bu günkü, yəni olimpiada suallarımız. Möhtəşəm olimpiada suallarımızın izahı, möhtəşəm, həqiqətən də Ə, qorxmasın mənci şagidlərimiz çünki dövlət imtahan mərkəzi bu tiptə suallar salmaz. Onun keçirdiyi sonuncu imtahandan da gördük ki, yəni sualların səviyyəsi bu tip deyil. Çətin olsa da, buraxılış hərəkətini olsa da həmişə model testləri, yəni səviyyəsi o formada olur. Amma yəni proqramı əhatə edən suallar idi. Burada isə proqramı əhatə etməyən suallar da var. Belə sağ olun, hələlik.